Bugün Müsavat Partiyasının qərargahında Azərbaycan Xalq Cumhuriyyətinin 95 illiyinə həsr olunmuş konferans keçirilib. Müsavat Divanının üzvü Profesör Almaz Əli Qızı, Cumhuriyyətin yaradıcısı Məmməd Əmin Rəsulzadəni 20-ci əsr Azərbaycan siyasi tarixində təkrarı olmayan şəxs adlandırıb. Rəsulzadə sağlığında çox əsər yazıb, amma onun ən böyük əsəri Azərbaycandır deyib. Rəsulzadə irsinin araşdırıcısı Nəsiman Yaqublu Azərbaycan Xalq Cumhuriyyətinin qurulduğu tarix və yerli şərait haqqında danışıb. Bu dövlətin qoyub getdiyi ən zəngin ənənə Azərbaycanın ərazi bütövlüyünün qorunması oldu. Rəsulzadə deyirdi ki, torpağı azad edib qarşı tərəfi fakt qarşısında qoymalıyıq. Burada söhbət danışıqlardan yox, döyüşməkdən gedir, deyə Nəsiman Yaqublu qeyd edib. Keçmiş baş nazir Pənah Hüseyin iqtidarda və müxalifətdə olmasına baxmayaraq 28 may hamının milli bayramı adlandırıb. Müsavat başqanı İsa Qəmbər Rəsulzadə yolunun davamçısı olan partiyada birləşən hər kəs üçün millətə xidmətin şərəf işi olduğunu deyib. Xoşbəxt xalqdır, xoşbəxt millətdir ki, bizim tariximizdə bu cür böyük şəxsiyyətlər olubdur. Bizim tariximizdə və bugünümüzdə və sabahımızda Müsavat kimi bir partiya var. Və bizim Şərq aləmində ilk cümhuriyyətimiz var, 1918-ci ildə qurulmuş cümhuriyyət. Bunlar həm fəxr mənbəyidir, eyni zamanda bütün bunlar bizim inkişafımızı istiqamətli göstərən simvollardır. Məhəmməd Əmin Rəsulzadə və ondan öncə gələn böyük mütəfəkkirlərimiz bizim milli kimliyimizi ortaya qoydular, düsturu ortaya qoydular ki, biz millətcə Türk, dincə müsəlman, çağdaşlıq baxımından da Avropalaşmalı olan, müasirləşməli olan bir millətik. Bu bizim bayrağımıza da öz əksini tapdı və bu ideologiyanı demək olar ki, bütün xalqımız qəbul etdi və bu əslində qalsa təkcə Azərbaycan üçün bir ideologiya deyildi bu, bütün Türk dünyası üçün bir ideologiyadır. İsa Qəmbər Məmməd Əmin Rəsulzadənin adının Bakı Dövlət Universitetinə geri qaytarılmalı olduğunu xüsusi vurğulayıb. Ölkənin demokratik qüvvələri ilə Milli Şuranın yaradılması istiqamətində işlər davam edir. İnanıram ki, növbəti 5 ildə Azərbaycanı azad, firavan ölkəyə çevirə biləcəyik. Bu yolda sizə qələbələr arzulayıram. Müsavat Başqanı çıxışını bu sözlərlə bitirib. Müsavat Partiyasının üzvü Asif Məmmədli mayın 28-də Novxanada Məmməd Əmin Rəsulzadənin abidəsi önündə keçirilən mitingdə Milli Şura elan ediləndə and içmə törəni olmasını, bundan sonra yalnız Azərbaycan bayrağının dalğalanmasını, hamının Milli Şura tərəfindən birliyə səslənməsini təklif edib.